Yeni Azərbaycan Partiyası Səbail rayon təşkilatı 5 oktyabr Beynəlxalq Müəllimlər Günü münasibətilə bayram tədbiri keçirib. Tədbiri giriş nitqi ilə açan YAB Səbail rayon təşkilatının sədri Muxtar Nağıyev bildirib ki, 5 oktyabr 1966-cı ildə Beynəlxalq Əmək Təşkilatı və UNESCO-nun birgə təşkilatçılığı ilə çağırılmış beynəlxalq konfransda müəllimlərin statusunun artırılması məqsədi ilə sənəd imzalanıb. 1994-cü ildə UNESCO-nun təqdimatı ilə həmin tarix Beynəlxalq Müəllimlər Günü kimi təsis olunub. Təşkilat sədri bildirib ki, Azərbaycanda müəllim peşəsinə daima diqqət göstərilib. Sovetlər Birliyi dövründə 1965-ci ildə SSR Ali Sovetinin qəbul etdiyi qərarlardan sonra Azərbaycanda müəllim günü qeyd olmağa başlayıb. Ulu Öndər Heydər Əliyevin hakimiyyətdə olduğu bütün dövrlərdə müəllim sənətinə çox böyük qayğı və diqqət göstərilib. Onun rəhbərliyi etdiyi dövrdə ölkəmizdə demək olar ki, bütün respublikada məktəblər tikilib, universitetlər açılıb, təhsilə verilən dəyər ən yüksək səviyyəyə qalxıb. Onun rəhbərliyi dövründə Azərbaycanda təhsil çox yüksək səviyyəyə qalxıb. Daha sonra çıxış edən Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü 91-lərin nümayəndəsi Novruz Quliyev qeyd edib ki, Ulu Öndər Heydər Əliyev həmişə müəllimləri yüksək qiymətləndirib. Onun çox məşhur kəlamları var. Müəllimlik şərəfli peşədir. Müəllimlər cəmiyyətimizin ən müqəddəs üzvüdür. Ulu Öndərin müəllimlərlə bağlı məşhur kəlamları var. Müəllim gənclərlə işləyib, onları həyata hazırlayır. Müəllim peşəsi də çox məsuliyyətli işdir. Son 30 ildə ən böyük qələbə torpaqlarımızın azad olunması idi. Cənab Prezident də qeyd etmişdi ki, burada gənclərin böyük rolu olub. Tədbirdə çıxış edən 6 nömrəli məktəb liseyin direktor əməkdar müəllim Gülşən Orucova da qeyd edib ki, müəllim təkcə öz fənninin ustası deyil, o təkcə şagird yox, eyni zamanda şəxsiyyət yetişdirir. Tədbir bədii hissə ilə yekunlaşıb. Söylü Ağazadə, Cengiz Abdullayev, Səstəvə.